1945-ci il mayın 8-də Berlində Alman feldmarşalı Wilhelm Keitel Almaniyanın müttəfiq dövlətlər qarşısında qeyd-şərtsiz kapitulyasiya aktını imzaladı. Bununla da Avropada 2-ci Dünya müharibəsi başa çatdı. Xəbər SSR-də mayın 9-da elan edildiyi üçün bu tarix keçmiş Sovet ölkələrində faşizm üzərində qələbə günü kimi qeyd olunur. Dünyanı xarabalığa çevirən, milyonlarla insanın ölümünə səbəb olan bu qanlı müharibə tarixdə dərin və silinməz iz qoydu. Ancaq zəfəri qazanmaq elə də asan olmadı. Danılmaz faktdır ki, Azərbaycan bu qələbədə böyük pay sahibidir. Bunu 2019-cu ildə Prezident İlham Əliyev Aşqabadda keçirilən MDB Dövlət Başçıları Şurasının iclasında çıxış edərkən deyib. Azərbaycan внес достойный вклад в нашу общую победу над фашизмом. Faşizm üzərində ümumi qələbəmizə Azərbaycan layiqli töhfə verib. Azərbaycanın 600 mindən çox oğlu və qızı cəbhələrdə döyüşüb, onların yarısı ümumi qələbəmiz uğrunda canlarından keçib. Müharibə illərində göstərdikləri igidliyə görə Azərbaycanın 130-dan çox nümayəndəsi Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb, 170 mindən çox əskər və zabitimiz müxtəlif orden və medallarla təltif olunub. Azərbaycan bütün ölkəni yanacaqla təmin edib. Cəbhə üçün çox zəruri olan neftin 70%-dən çoxu, benzinin 80%, motor yağlarının 90%-i Azərbaycanın payına düşürdü. Bunlar olmasaydı, Sovet ordusu düşmənə qalib gələ bilməzdi. Bu mənada Azərbaycan, xüsusən də Bakı, Hitler üçün əsas hədəf idi. Bakının işğalı Almaniyanın qələbəsini rəsmiləşdirəcəkdi. Çünki SSR-nin yanacaq təminatının əsas yükü Bakının çiyinlərində idi. Bununla yanaşı Azərbaycanda silahlar istehsal olunurdu. Katyuşa silahı 130-a qədər silah növü Azərbaycanda istehsal olunur və ön cəbhəyə göndərilirdi. Tibb avadanlıqlarla təmin olunmasıdır, ərzaqla təmin olunmasıdır. Bax, bu barədə də Azərbaycan o dövrdə çox önəmli bir töhfələr vermişdi. Almaniyanın, Hitlerin birbaşa məqsədi Bakını götürmək idi, Bakı neftini götürmək idi. Bu isə SSR-nin məğlubiyyəti ilə nəticələnə bilərdi. Azərbaycan prezidenti həmin iclasdakı çıxışında Ermənistanın qəhrəman elan etdiyi 2-ci Dünya müharibəsində Almanlara xidmət etmiş satqın Qaragin Ter Arutyunyanla bağlı da danışıb. O bildirib ki, MDB ölkələri dəfələrlə etiraz etsə də Ermənistan rəhbərliyi Qaragin Ter Arutyunyana heykəl ucaldıb. Мы, главы государств, неоднократно выступали против героизации фашистов. Biz dövlət başçıları faşistlərin qəhrəman kimi qələmə verilməsinin əleyhinə dəfələrlə çıxış etmişik. Təəssüf ki, MDB məkanında, xüsusən Ermənistanda belə hallar baş verir. Orada əvvəlki hakimiyyət Yerevanın mərkəzində faşist cəlladı və satqın Qaragin Nijdə ləqəbi ilə Alman faşistlərinə xidmət etmiş Qaragin Ter Arutyunyana heykəl qoyub. MDB ölkələrindən olan müharibə veteranlarının böyük bir qrupu Ermənistanın əvvəlki rəhbərliyinin bu həyasız addımına qarşı dəfələrlə etirazını bildirib. 2019-cu ilin mayında Rusiya Xarici İşlər Nazirliyi məruzə təqdim edib. Həmin məruzədə deyilir, Ermənistan bir mənalı siyasi mövqeyi olmayan Qaragin Nijdənin xatirəsinin əbədiləşdirilməsi üçün addımlar atıb. Bu, Rusiya Xarici İşlər Nazirliyinin mövqeyidir. Xozalı terrorunu törətməyə layiq olan bir erməni dövləti, onun başında duran liderlər əlbəttə ki, hər bir cinayəti törədə bilərlər. Nijdə Qaragin də işanın qoya bilərlər və sabahları bu günləri hansı ki bizim məhkəmələrdə biz öz vəhşi xislətlərini göstərən o cinayətkarların da işanını qoya bilərlər. Ordumuz Ali Başkomandan rəhbərliyi ilə 44 günlük savaşda biz torpaqlarımızı geri aldıq. Əlbəttə, biz həmin dövrdə də bütövlükdə o prosesi yekunlaşdıra bilərdik. Çünki o vaxt Rusiya tərəfindən buna bir müraciətlər oldu və biz noyabr ayının 10-da ermənilərin imzaladığı kapitulyasiya aktına uyğun olaraq biz müharibəni dayandırdıq. Bizim üçün ən böyük qələbə torpaqlarımızın azad edilməsidir. 5 il əvvəl qazandığımız bu zəfərin memarı Prezident İlham Əliyev Azərbaycan tarixinin şanlı səhifəsini yazdı. Artıq Qarabağımıza yeni nəfəs gəlib. Uzun illər əsarətdə qalan bu torpaqlar əvvəlki əzəmətini bərpa edir. Bəxtiyar Məcidli, Samir Qaragözov.